Azərbaycan dəmir yolları böyük Zəngəzur dəhlizinin əksər hissəsini artıq tikib başa çatdırmaqdadır. Gördüyünüz bax bu dəmir yolu üzü Füzuli istiqamətindən, Cəbrayıl istiqamətindən gəlir və Zəngilan Qubadlı Laçın istiqamətinə davam edir. Artıq böyük işlər görülüb, bərkitmə işləri aparılıb, dəmir yol xəttinin deyək ki, iki zolağı və digər bir yeni zolağı da çəkilməkdədir. Böyük işlər görülür, sürətli işlər görülür və mən təxminən 2 ay əvvəl gələndə bu yol təxminən 2 kilometr geridə idi. Bunu tam xatırlaya bilmirəm, amma artıq kifayət qədər sürətli iş görülüb və gördüyünüz kimi artıq xətt nə qədər uzanır. Demək olar ki, Azərbaycan istiqamətindən Zəngəzur dəhlizi ilə bağlı və köhnə dəmir yol xətti, məşhur o Qafan stansiyasına gedən, Qafana gedən dəmir yol xətti, bax bu xətti və burada Azərbaycan tərəfi öz üzərinə düşən bütün öhdəlikləri yerinə yetirib və Azərbaycan dəmir yolları Qapalı Səhmdar Cəmiyyəti sürətlə işləri davam etdirir. Demək olar ki, yaxın zamanlarda Azərbaycan tərəfi dəmir yolu ilə bağlı bütün işləri yekunlaşdırmış olacaq və yeniliklərlə sizləri tanış etməyə davam edəcəyik.